Azərbaycan millisi UEFA Millətlər Liqasının qrup mərhələsi çərçivəsində ilk matçını keçirib. Yığmamız birinci turun oyununda İsveç millisi ilə üz-üzə gəlib. Tofiq Bəhramov adına Respublika stadionunda keçirilən görüşdə qapılara 4 gol vurulub. Hesabı ikinci yarıda qonaqlar açıblar. 65-ci dəqiqədə Aleksandr İsak fərqlənib. 6 dəqiqə sonra Aleksandr dublunu rəsmiləşdirib. 80-ci dəqiqədə İsveçin heyətindən Viktor Diokereş 3-cü topu yığmamızın qapısına göndərib. 82-ci dəqiqədə millimiz Renat Dadaşovun qolu ilə toplardan birinin əvəzini çıxsa da bu sadəcə təsəlli olub. Azərbaycan-İsveç 1-3. Qeyd edək ki, Millətlər Liqasında Si Liqasının birinci qrupunda yer alan yığmamız növbəti görüşünü sentyabrın 8-i səfərdə Slovakiyaya qarşı keçirəcək.